İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycan 2023-cü il martın 1-də Bakı şəhərində imzalanmış Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi ilə İslam İnkişaf Bankı arasında Azərbaycan Respublikasının asan xidmət təcrübəsindən faydalanaraq İslam İnkişaf Bankına üzv ölkələrdə onlayn elektron dövlət xidmətlərinin göstərilməsinin gücləndirilməsinə dair əməkdaşlıq haqqında anlaşma memorandumunu təsdiq edib. Publikaz xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev fərmanı imzalayıb. Bu fərmanda göstərilən anlaşma memorandumu qüvvəyə mindikdən sonra Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi onun müddəalarının həyata keçirilməsini təmin etmək, Xarici İşlər Nazirliyinə anlaşma memorandumunun qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurların yerinə yetirildiyi barədə İslam İnkişaf Bankına bildiriş göndərmək tapşırıb. Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti, Türkiyə Respublikası hökuməti və Türkmenistan hökuməti arasında gömrük əməkdaşlığı üzrə birgə məşvərət komissiyasının yaradılmasına dair anlaşma memorandumunu təsdiq edib. Publikaz xəbər verir ki, dövlət başçısı bununla bağlı yeni fərman imzalayıb. Fərmana əsasən anlaşma memorandumu qüvvəyə mindikdən sonra Dövlət Gömrük Komitəsi onun müddəalarının həyata keçirilməsini təmin etməlidir. Xarici İşlər Nazirliyi isə anlaşma memorandumunun qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurların yerinə yetirildiyi barədə Türkiyə hökumətinə bildiriş göndərməlidir.